Kimi 2020-ci ilin iyulun 12-sində Erməni Silahlı Qüvvələri tərəfindən Azərbaycanın sərhəd bölgələrindən olan Tovuz istiqamətində hücum planlaşdırıldı. Lakin bizim ayıq-sayıq əskərlərimizin, milli ordumuzun səyi nəticəsində bu hücum dayandırıldı. Lakin buna baxmayaraq ilan öz zəhərini tökməyə macal tapdı. Bir çox dağ kimi igidlərimiz şəhid oldu. General Polad Həşimov. Bu ad bizim üçün bir əfsanədir, dillər əzbəridir. Azərbaycanın milli ruhunu özünə qaytaran bir zirvədir. Mən filosof şair Şeyh Cavidin bir misrasından istifadə etmək istəyirəm. Deyir, həyat var ki, ölüm qədər kədərli, ölüm var ki, həyatdan da dəyərli. Bəli, Polad Həşimovun ölümü bir çox həyatdan çox-çox dəyərlidir. Mən Polad Həşimov haqqında xatirələr kitabı var. O kitabı okumuşam. Orada bəzi məqamlarla sizi tanış etmək istəyirəm. Bir anasının uşaqlığı haqqında danışıqlarla demək istəyərdim. Deyir, Polad Həşimov, biz deyir, Polad Həşimov balaca idi, 6 aylıq idi, köçüb Sumqayətə getdik. Orada deyir, mən işə girdiyim üçün Poladı bağçaya qoymaq məcburiyyətində qaldım. Bir gün Poladı bağçadan götürməyə gedəndə müəlliməsi deyir ki, icazə verirsinizsə, bağçada şəkil çəkiləcək. Oyuncaqlar qoyulacaq Polad. Kim hansı oyuncağı götürsə, hansı uşaqlardır. Həmən uşaq həmən oyuncaqdan şəkil çəkdirəcək. Deməli, Polad həmən oyuncaqlardan silahı götürür. Silahla şəkil çəkirlər bunu. Müəllimə deyir, mənə deyir ki, indi siz görərsiniz, bu hərəkəti onun gələcək həyatına da bir təsir edəcək. Nə vaxt oyuncaq dükanına girirdiksə, o həmişə silahın üstünə qaçırdı, silah götürürdü. Bir də, elə bildiyiniz kimi də Polad Həşimovun həyatı da silahla bağlı oldu. 45 illik ömründə uca bir zirvəyə qalxdı. Çoxların arzu elədiyi bir zirvədir o. Bir də bir əsgərin Yasin bəyin dediklərindən, xatirələrindən danışmaq istəyirəm. O, hərbi müddətdən artıq işləməyə, Daşkəsəndəki eyni sayılı hərbi müddətdən işləməyə gedir. Xidmətə gedir daha doğrusu. Deyib oradan, mən deyib ideal insan tafosu deyib, mən bilmirdim. Onu deyib, ağlıma sığışdıra bilmirdim. Ancaq Polad Həşimovu tanıyandan sonra mən bu sözə inandım ki, yəni doğrudan da ideal insan var imiş. Orada deyir, postlara qalxmaq üçün yollar çox çətin vəziyyətdə idi, daşlı, kəsəkli. Orada deyir, o yol çəkdirmişdi. Mən həmin yol çəkən ekskavator sürücüsünü tapdım, deyir, onunla bir kafedə görüşdüm. Biz onunla söhbət elədik. Dedim ki, ondan soruşdum ki, mən bilmək istəyirdim ki, doğrudan da Polad bəy bu işi görüb ya yox. Dedi ki, hə, görüb, özü də elə görüb ki, asan yolları deyir, mən sürürdüm maşını, amma çətin yolları Polad özü sürürdü. Bir dəfə də deyir, yol çəkilişində ermənilər deyir, başladılar atmağa, mən deyir, qorxdum, dedim ki, Polad bəy, mən davam eləyə bilməyəcəm də, gəlin saxlayar işi. Deyir, o özüm verdi güllə gələn tərəfə, arxasını dayadı ora, dedi ki, dayı, sən heç nəyə görə narahat olma, güllə gəlsə birinci mənə dəyəcək. Bu çox təsirli bir hekayədir, adam doğrudan da çox təsirlənir. Sonra deyir, mən orada olanda deyir, bir dəfə o gəldi, Polad bəy gəldi, deyir, hamının üzündə sevinç əmələ gəldi. İnanın ki, deyir, heç bir yüksək rütbəli şəxs əskərlərlə belə rəftar eləmirdi də. Gəldi, deyir, hamıyla görüşdü. O, deyir, çıxıb gedəndən sonra sürücü maşının yük yerini açdı. Oradan, deyir, bizə şokolad, su, başqa ərzaq başladı paylamağa. Dedi ki, bunları Polad Həşimov sizə öz əmək haqqından alıb. Hamı çox təəccübləndi, deyir, elə yediyimiz yerdə ayaq üstü yeyirdik, birdən deyir, qayıtdı gəldi getdiyi yerdən. Əskərlər deyir, çox belə özlərini itirdilər. Gəldi, deyir, əlində yediyi, əskər yediyi yerdə ondan qopartdı, dedi ki, lap acından ölürəm. O qədər səmimi, o qədər deyir, sadə idi. Çox səmimi insan idi, hətta demək olar ki, əstəğfurullah, peyğəmbərlərimiz qədər də. Çox səmimi, çox, yəni, özün heç kimdən artıq bilməyən bir insan idi. Çox gözəl bir xatirələri var, çoxların çox gözəl xatirələri var onun haqqında. Yəni, Polad Həşimov əfsanə bir insan olub, doğrudan da ideal bir insan olub, onun ölümü hamıya təsir edir.
Allah şəhidlərimizə rəhmət eləsin, qalan qazilərimizə can sağlığı versin. Polad Həşimov haqqında saatlarla danışmaq olar.